Melia Çağan, sınavınıza rast geldi. Gaz zehirini istihsal eden herpetoloji kombinasyonu. 1 gram bunu zehirlendirilmez, 12 defa onu savman lazım. Zehirli ilanlar ümumiyyətlə necə aid eləmək olar zehirsizdə? O qədər sıx adamlar girib ki, ora ilanlar o qədər yaşamağa fürsat tapa bilmir. Əgər kiminsə lapatkasına ya dəryazına təkərli, maşın təkərli rast gəlməsə, haradasa 30 ilə qədər, 25-30 ilə qədər sata bilər. Zəhərsizlər boğum öldürür, zəhərli sancaraq zəhər yerdir. O qangren olduğu zaman qoparıb tutulmaq lazımdır. Sancma anından 15 dəqiqə sonra şiş buradan qalxdı məndə. 40 dəqiqədən sonra şiş burada idi. Mənə 6-7 dəfə sancıb bax buralardan. Amma heç yeri də qalmayıb. Onun dalına düşüb deyən mən bu malı vururum, bunu yeyəcəm deyib hücum eləmiş. İlanlar otla yemir ki, ilan hamısı kərtənqələ deyil, ilanlar da hamısı qidalandıqları heyvanlardır. Xırda gəmiricilər, quş balası, quş şey ətçi balaları. Görürsən çıxır kolluğa, harada yuva varsa, evin şilvərində yuva varsa, o yuvadakı balanın iyinə görürsən ora qalxa bilər. Təşkil olunur, ilanlar görür. Əlbəttə görür. Nəyi görür? Deyirlər, onlar termo istiliklə. Görmə qabiliyyəti də var, görür. Amma da rəngləri daltonikdilər. Çox, quş kimi rəngləri fərqləndirib çox seçə bilmir. Rəng çalarlar. Daltoniklər də belə deyim, rənglərdə problemlər. Yox, daltonik demək olmaz. Bunlar tutacağı, yeyəcəyi heyvanı, bunların yeyəcəyi heyvan istiqanlı olmalı. İstiqanlı deyəndə diri olmalıdır. Diri, ölmüş, çürümüş, iyilənmiş çıçana, kərtənkələyə. Ona da irəli gəlir. Ancaq diri, iyi üstündə olan təbii yemi götürür. İnsanlar da elə tanıyır o hücum çəkir. İnsana yox, insana onun hiç əlaqəsi yoxdur. İnsana hücum çəkmir. Azərbaycanda ümumiyyətlə dünyada elə bir ilan yoxdur ki, insanın bax şeydəki ki, ovuna çıxsın, pusku vursun ki, insana hücum eləsin. İnsana hücum eləyən ilan yoxdur. Heç bir yerdə ilan yoxdur. İnsan özü özünü ilana pərçim eləyə bilər. Ya tapda bilmədən yaxınlaşa bilər. Bilmədən kolun dibində ilan girəcəm, onu görmürəm. Yaxından keçir 20 sm. O gürzə 20 sm mən onun yaxından keçirəmsə, o bilmir ki, mən burdan təsadüfən keçirəm yoxsa yaxından bilmədən keçirəm. Özündən qorxu, təhlükə hiss eləyəcək, sancacaq. Sən ilan gizlənmiş yerdə. Bu özün müdafiə xarakteri. Ancaq özün müdafiə üçün. İnsanla rastlaşanda ilan hər bir ilan dərhal qaçmağa çalışır. Biz ona imkan vermirik qaçmağa, onun qaçmaq üçün seçdiyi istiqamət mən tərəfdə ola bilər. Amma mənim üstümə gəlmir, harasa ora kola qaçmaq istəyir. İnsana hücum edilən, insanı təqib edilən ilan yoxdur. Hə, deməli Orxan, qayda onun əlamətləri, gövdə səsi. Gövdə səsi, yoğunluğunu edin, zəhərsizdən fərqli olaraq. Gövdə boynundan, quyruq səsinə qədər. Nazik boynundan sonra quyruğun anal dəliyə qədər, quyruğun ucuna qədər yox. Anal dəliyə qədər olan hissəsidir bədənin, gövdə. Gövdə isə yoğundur, gürzədə yoğun olur. Zəhərsizlərdə isə uzun softdur. Sonra üstünün naxışı. Bunu çox vaxt qarışdırırlar. Gürzənin üstündəki naxış belinin üstü ilə köndələn belə xallar gedir. Və yanlarında isə yenə köndələn gedən xalların ikisinin arasında şahmatlı şəkildə bədənlərin yanında isə o yüzdən bu yüzdən uzun soft xal yerləşir. Üstündə, belinin üstündə köndələn, yanlarında uzun soft, uzun xətt, xal. Bax, bu xalları, gözədə olan xalların konturu səpkilidir. Belə kontur dəqiq deyil də, belə girintili, çıxıntılı, dağınıqdır. O xal ki, deyir ki, xalın konturu dağınıqdır. Gözədə şahmat formasına yaraşır. Belin üstündə gedən köndələrinin hərəsinin ikisinin arasında yanlarında uzun soğuk xal, şahmat şəklində. Bədənin üstündə yox, belin üstündə yox. Belin üstdəki ilə yanındakı xallar şahmat qaydasına yerləşirdi. Və uzun softdur, xallar uzun softdur. Və o uzun soft xallının perimetri, konturu dəqiq deyil, dağınıqdır, belə-belə, dağınıqdır. Amma buna oxşar xallar bir çox ilanlarda ola bilər. Dam ilanında var, su ilanında da ola bilər, şahmat qaydasında yerləşə bilər. Amma gürzənin xallının konfigurasiyası ilə, dedim ki, perimetri dağınıqdır. Amma su ilanındakı xallar dəyirmidir. Konturu aydındır, böyrü belə xətt kimi gedir də, bərabər paylanıbdır. Yani dediyimiz kimi şahmat şəklində yox, suylanın üstündəki xallar dəyirmidir və bərabər şəkildə səpələnmiş xallıdır. Gürcə hansı arealdadır ən çox? Gürcə, dünyada deyəndə, bütün dünyada deyəndə gürcənin öz yayılığı areal var. Məsələn, gürcə tək Levantin gürcəsi deyirik, tək bizdə deyil ki.
Orta Asya'da da var, İran'da da var. İsti, Gürze, İsti, Arit arazi. İsti, Arit ne demekti? İsti kurak arazi. İsti kurak arazi haradı? Yarım sehra. Sehra yok ha. Yiyeceğim şimdi, Apşurun yarım sehra kuru iklimidir. Yarısı yarım sehradı. Sonra bir de Aran arazimiz var ya, çöllük, kuru isti çöllük. Çölle yarım sehra ayrı ayrı landşaftlardı. Çöllük dediğimiz arazi dağ eteğine de kalkabilir. Dağın üstünde de 1600 metre kadar kalkabilir. O çellik, çöllük, arit, isti, kurak, dağ çölü. Dağ çölü. Rütubetli yok, isti, kuru. Orada gözü olabilir. Mesela bir Şamakı'nın kopuslarına git, kopusların içinde dağlık yeri var da böyle. Yolu o tarafına geç, hündür görsen kayalıklı dağlıklar var. Arit arazidir. Yani çöllük arazi, yarım sehran değil. Çöllük arazidir. Özüne has olan bitki örtüğü var. Gürcenin yayıldığı areal ancak yarım sahra ve arit çöllerdi. Yuvalı bir de ne şey tarih sonrasında Gürce Cellabat'tan mayına geçmiş. Niye? Çünkü rütübeti o dediğimiz kuru isti burak çöl o yerlerde yoktu. Rütübet vardı orada. O taraflarda rütübet var. Arealı bildik. İklim şartını dedik. Evet. İsti burak yani arit arazi, yarım sahra ve çöllük. Çöllük dediğimiz yer düzenlik de olabilir, dağ eteği de olabilir, dağ üstü de olabilir. Mesela Bozdağ derece Mingəçeviri'den gelendi. Bəli. Veyahut da Acınoğun etrafında dağ silsiləsi. Bozdağ bir tarafı Şəkiyə düşür. Bir tarafı Şəkiyə düşür. Onlar dağ üstü çöldü de. Kserofitler mürtübətli deyil ki çöldü. Bak orada da var. Gözlerin en çok yaydığı yerlerden biri de orası. Yuvanı harada kururlar? Yuva kurmurlar bunlar. Bunun ayağı var. Ne kuracak yuva? Bunlar hazır boşluklardan, hazır sensol deliklerinden, yerin çatları var, yerin yarağanlar var. Nem ağzın kovuşu var, kayanın altı var, zirzemi var. İlan bedbəxt ol, neyin özünde quyu kazacak? Bu kazmak deyende, hazırlamak deyende özünde quyu kazıp hazırlamış. Bunlar hazır yeraltı boşluklardan, ağız kovuşlarından zirzemilere düşebilir, divarlardaki boşluklara da girebilir, şilvere de kalkabilir. Yani boşluk olan yerler. İlanlar hamısı... Elə boş etmişim ki, istənilən yerdə... Harada, bak, gizlenme yeri varsa girecek oraya. Ama ilanlar hamısı, o cümleden de görürler, gizli hayat tercih geçirir. Bazen deyir, yarım gizli. Gizli hayat tercih geçirir ne demek? Yani buna gizlenme yeri lazımdır. Bu serçe kimi diye görerek gibi diye gözle gezdir özür. Ya da diğer bir ilan gezdir özür. Öyle görenler ki, ilanlar gizli olduğu için onlar hemşe bize gizlendikleri yere de görürük onu. Ya o yeri sökende, ya o yeri elimiz sokanda, ya bilmeden ayağımız o yeri salanda. Demeyle orada ilan gizlenmiş. Gizlenecek, tercih edilecek. Onun hayatı belədir. Bazı hallarda... Təbiyyətin bir hissəsidir. Bəli, o hayat tercih belədir de. O ancak birisi haradan ne vaxt çıxır gizlenme yerindən? Yem axtaranda çıxır. O haçat dili var ha. O haçat diliyle daşın üstündə, torpağında, havada olan özünün axtardığı iyi qoxuluyor. O aparır. Molekuller qoxulur. Burun dərikləri var. O havadaki iyi de qoxulur. Bir de o lamsı organı var, ucu haçalı. O molekuller qoxulur saçları aparır ağzında, Jacobson deyilən qoxu organı. İyi bilme de, iyi bilme organı. Burununda hava yollarından, burundan keçen havanı hemen o Jacobson organına keçirdi, yol üstü. Biz neyi iyiləmək üçün havanı aparırıq da içeri, öyle deyil, havadaki iyi yoktur. Bu da burun vasitəsində havadaki iyi soranda tanıyor da, iyi var onun yoksa. Dildə bəs, dildə də tam. Həmçində lamsə orqanı dil, molekulyar qoxulu səcikləri aparır. Birbaşa deyil ki, ala bunu yoxla. Mənim lazım olan iyidir, yoksa yox. Desək ki, bu sənin axtardığın heyvanın iyidir. Bu sənin, nə bilim, düşləşmək istədiyin həmcinsinin iyidir. Birbirlərini iyiyə görə tapırlar. Hər bir heyvan növündə dişi ilə erkəyi fərqli qoxuları var. Dişi heyvanı, ilanı ancaq onunla, iyinə görə tanıyır. Görkəmdən, böyüyünə, ölçüsünə görə yox. Bir də tutduğu, yiyəcəyi heyvanı olan alıb nasibatları var. Yəni, tox ki, bu işin demokratik cəmiyyət qurublar. Yox, hərəsinin vəzifəsi var da. Bu nəsil törətmək üçün erkənin funksiyası nədir? Heç vaxtı qoyduğu yumurtanın qayğısına qalmır. Onun nəsil qayğısına qalmaq davranışı nədir? Yumurtanın hara gəldi qoymur. Keçək orada aynı şey. Deməli, bunun vəzifəsi odur ki, istəyir ilan, istəyir tıspağa. Dişisi əsas vəzifəsi odur ki, yumurtanın qoyacağı yeri tam uyğun bir yerə qoymalıdır. Hara gəldi qoya bilməz. Qoyur, daşın aldım, bayaq dediyim boşluqlar. Sıçan dəlmə şeydir, sıçan şov dəlmə deşiklərində. Ora termostat kimidir, həmin hava. Oradan sıçan deşikləri bilirsiniz nə qədər şəbəkə şəklindədir. Buradan sıçan deşiyi görürük, içəriyə 60 cm içəriyə doğru gedir. Oradan o qədər kəsmə yolları var ki onun. Orada daimi hava dəyişməsi gedir. Çıxış yerləri çoxdur. Çıxacağı var deyə orada daimi tədrici hava təmizlənməsi gedir. Və bir də isti, soyuq ora çatmır. Yəni termostat kimi yerdir. Bax elə yerə yumurta qoyur. Sonra
deyir, filankəsin evinin həyətində ilanlar boldu. Onun həyətinin hasarı köhnə pişmiş çəkərbizdən tikilibdi. İçərisi hamısı boşluqdur, dolu. Evin divarı, hasarın divarı. İlan da soğuk vaxt gələndə girir ona, ya da yumurta qoyma vaxt gələndə yumurtasına var vurur. Yəni, yəni, soğukda nə edirlər onlar? Hə? Onlar soğuk gələndə artıq hava şəraiti olan həyat tərzi üçün əlverişli deyil. İsti yer axtarırlar. Zirzəmiyə də gələ bilər, isti yer axtarışırlar qışlamaq üçün. Zirzəmiyə də gələ bilər. Bayaq dediyim ki, yeraltı boşluqlar, yeraltı boşluqlara girir qışlamaq üçün. Və ta havada deməli, torpağın temperaturu 16-18 dərəcə yüksələnə qədər orada o qışlama yuxusundur. Qış yuxusu bilirsən də nədir də orqanda? Qış yuxusu prosesində olan heyvan nə yemləməyə, nə su içməyə ehtiyacı yoxdur. Tam yarı ölü, key bir vəziyyətdə olan orqanizm. Nə qədərdir o ömrü ortamdır? Təbiətdə əgər kiminsə lapatkasına ya dəryazına təkərli, maşın təkərli rast gəlməsə, yəni Ceyran Çoy kimi uzun-uzun görünmək insan az olan yerdir. Orada bəli, gözə 2 metrə qədər çata bilər. Neçə il yaşayır bəs? Yəni, bəyək dediyim səbəbdən imkanı olsa, bioloji ömrü haradasa 30 ilə qədər, 25-30 ilə qədər çata bilər. Bilirsən, Orxan, ilanların yaşadığı təbii yerlər, təbii ərazilər o qədər sıx adamlar girib ki, ora ilanlar o qədər yaşamağa fürsat tapa bilmir. Tək-tük yerlər qarıb ki, Ceyran Çöl, məsələn, Şilyan düzənliyi, Bozdağ kimi insan yaşayışı olmayan, insan fəaliyyəti olmayan çöllüklər ki qalıbdır, orada ilan salamat qala bilir. Yəni bu urbanizasiyalaşma, hə, onların antropogenləşmə, arealları əlindən alırıq, ilana deyir, sən get, burada mən yaşayacağım. İlan da hara gedir, çəkilir o yana, sabah sənin həyətində bir maraqlı bir şey görürsə, onun üçün lazım olan bir şey görürsə, gəlib sənin həyətində de girə bilir. Malqaranı da vurmağı özünü müdafiə edəndir, atı, malqaranı. Bəli, heyvan otlayanda bulur salır o gizləndiyi kolun dibinə. Onun dalına düşür, deyir, mən bu malı vururum, bunu yiyəcəm deyib hücum eləmiş. Nə ota, nə qoyuna, nə bir şey. Onun yediyi heyvanlar, bir axt dediyim kimi, xırda gəmiricilərdir. Məsələn, həyat bacalarda olan toyuq hinlərində cüzəzad ola bilər, cicənin iyinə gələ bilər. Udur da ona, udur sonra həzm edir, pitonlar kimi. Pitöv udur, deri udur buraya, pitöv udur. Deri nətər udur, çobada çobada onun çalatını dağıdır. Boğur. Boğur, zəhərsizlər boğum öldürür, zəhərli sancaraq, zəhər yerdir. 2-3-10 saniyə öldürür, hərəkətsizləşdirir, hərəkətsizləşdirir, öldürür sonra yerdə. Boğaz insan da onun zəhəri iflic eləyir də, ha? Yəni. İflic zəhəri, əsəb sisteminə təsir olan zəhəri olan yandı, kobradır. Dedim axı bəyələrim, kobranın zəhəri əsəb sisteminə təsir edir, ona görə iflic olur. Amma gözə zəhərində əsəb sisteminə təsir edir, iflic edici bir zəhər yox. Gözə zəhəri qanı dağıdır və o qan dişlənmə yerində qan parçalandığı üçün, onun hüceyrələr dağıldığı üçün bu hissədə olan mən toxmalarımı qan qidalandırmır. O hüceyrələr ölür. Ölürsə demə, nekroz, qangrena. Qapqara qaralır. O qangren olduğu zaman qoparıb tullamaq lazımdır. Əgər o qaralma, nekroz sayəsi böyük olsa, kəsib tullamaq lazımdır. Amputasiya eləmək lazımdır. Amma amputasiya olmasa da o çürümüş toxmaları, yəni nekroz, qangren olmuş toxmaları həkim qoparıb tullayır, yeri qalır. Sancma yerində yeri qalır. Necə ki mənim barmağımda yeri qalır. Baxın qoruna olacaq. Görüşdə qoruna olacaq, yüzdə sancmalarından olan illər. O istiqamətini dəyişib dırnaq deyəsən, hə? Yox, birinci dırnaq falangası yoxdur, qatlanır. Bunun bütün əzələ hissəsi, dırnaq hissəsi çürüdü, töküldü də. Zəhər olaraq çürüdü. O üçüncü barmağınızı göstərir. Yerdə qalan da, yerdə qalan da bu cür oldu, deformasiya olmuş şəkildə. Bu deməkdir ki, yüzdə zəhəri, toxmaları öldürücü təsir göstərib, hüceyrə və toxmaları nekroz edir, qangren edir və ölmüş hüceyrələri oradan qopardıb atmaq lazımdır və qopardıb atıldığı üçün də sancma yerində şikəslik qalır. Təşəkkür, siz mütəxəssisiniz. Yəni arxayın olduğunuzdan belə təmasa girdiniz yaxından, yoxsa gürzəni zəhərini almaq üçün o gürzəni götürüb stolusuna qoyub, zəhər alınmaq stolusuna qoyulması. Və gürzə ora qoyulanda hərəkətdə olur, sən də bir moment tapıb ani olaraq gürzəni arxa tərəfdən boyun ayasına yapışırsan. Ki o onun boyun fəqərəsi 2 dənədir. Bir dənədir. O boynunu oynada bilir. Çox mühərrikdir. Və o imkan verməməlisən ki, elə tutmalısan ki, boyun fəqərələrini döndərib sənə sanca bilməsin. O hissədə yapışmalısan ki, ilan başını döndərə bilməsin sağa sola. Əgər düzgün yapışmazsan, barmağın avtomatik ilanın ağzına da düşə bilər. Ona görə də o düzgün fiksasiya eləmək lazımdır ki, ilan başını tərpədə bilməz. Artıq ilanın başı əlində olursa, ilan təhlükəsiz bir şeydir. Səhərini alıb ehtiyatla
atırsın sənə. Sizə nəsə xəsarət yetirdim. Aynen, özünə deyəndə Allah sən kimi olsun, trost öyrünə yapışsın da quyruğun dolansın. Bu filmlərdə çəkirlər anakonda olarak. Anakonda buradan oracan ola bilər. Xəstə qoca kişini və yaxud da körpə adamı boğa bilər. Amma sağlam cüssəli adam anakonda nə var ya sənə dolansın da sənə. Fantaziyadır. Hə, hamısı fantaziyadır. Sizin barmağınızı necə burada həmin ərfədə? Hə, da o deyirəm də, dedim ki, ilanı gələ götürüb stonusda qoyasın. Yeşiyin içərisindən, daşınma yeşiyin içərisindən ilanı otaqdan çıxardıb yeşiyə qoyub gətirirlər də laboratoriya ki, biz orada onu götürüb stonusuna qoyasın, zəhərin olur. Mən baxmadan kənardan ki, yürüzə o yeşiyin hansı hissəsindədir. Qapağını açdım, əlimi saldım içəri. Deməyəndə ilan qapağının altındaymış. Dərhal mənə əlim gələn kimi təhlükəsdir. Mənim o əlimi sancmaq məqsədi yox idi ki, mənim əlim orada nə axtarırdı? Onu təhlükə hissələdi. O özünü qorumaq üçün saçdı mənə. Mənə zəyən vurmaq üçün yox. Yaxşı gələn dişinin biri düşdü. O birisi dişi əlimdəki çubuğa düşdü. Və sancan da tikən batan kimi oldu da. Tikən batan kimi hiss edirsən. Ağrı vermədi. Ağrı elə bir ciddi ağrı uzadı. Yox, yox. Amma o zəhər ki yayıldıqca onun fəsadları başlayır. Temperatur... Sizə necə oldu? Həmin vaxtı ilkin tibbi yardım? Mən bir ilkin tibbi yardım sıvırtqa olur da, bizdə qan zərdab deyirik. Dərhal çiyin nahəmdən vurulur zərdab. O demək deyir ki, zərdab vurulsa dur, çıx get, heç bir bilməyəcək. O zərdab vurulur, sadəcə sənin o ilan zəhəri ki qana düşürdü, fəsadlar tör edəcək. Beyin üçün, böyrək üçün, ürək üçün. Sancma anından 15 dəqiqə sonra şiş buracaq qalxdı məndə. 40 dəqiqədən sonra şiş burada idi. Nəsə yaşınız var idi? Onda mən 86-cı il idi, 52-ci təvəllüd. Haradasa 38-37 yaşında belə. Amma orqanizmə zəhər öz işini görür. Məsələn, mən 45 dəqiqədən sonra artıq huşumu itirmişdim. 45 dəqiqədən sonra mən artıq toksikologiya şöbəsində idim, amma o toksikologiya şöbəsinə gələndə mən artıq yadımda deyil. Mən artıq bihuş olmuşdum. Bax, ilan vuran sancan adam təbiətdə tək olsa, o yanında heç kim olmasa və o 45 dəqiqə sancıma biraz bax beləcə lap ağır da yox, orta dərəcə sancmadsa. Yüngül dərəcə sancıma bax durur. Əzəliyə düşmür. Diş üstdən düşür. Burada əzələnə, burada əzələ bir deyir. Burada görsən əzələ yox. Bax burada da vurub. Görsən burada heç yeri də qalmır. Mən 6-7 dəfə sancıb bax buralardan. Amma heç yeri də qalmır. Çünki burada əzələ yoxdur ki, onu zəhər çürtsün, töksün. Həkim sənə sadəcə orqanizmə kömək eləyir ki, o 3 gün müddətində sənin orqanizmin özü təmizlənənə qədər o zəhərdən, böyrək vasitəsilə. Həkim sənə kömək eləsin o müddətdə. Yəni, ürəyi tənzimləyən dərman vursun, sistem vursun qana ki, qan böyrək vasitəsilə tez yığılsın, qutarsın, zəhər çıxsın. 3 günə başa gəlir bu qanın təmizlənməsi. Tarşıvam, nəsə dəyişiklik hissələdiniz ondan sonra orqanizm? Yox, elə bir dəyişiklik hissələmədim. 3 gün müddətində orqanizm özü zəhərini təmizləyəndən sonra sən halın da özünə qayıdır, təzyiqin də hər bir şey yerində, amma o diş batan yer yarı olur. Nekroz yarası deyilmi və yaradır. Toxmaların çürməsi, həkimin o çürmə yerini sağaltması, əgər çürmə yeri çoxdursa kəsib çox çəkir o. Hə? Çox çəkir. Məndə bu 3 ay çəkdi məsələn, bu sağalma 3 ay çəkdi yerin sağ. Amma qaldı ki, o zəhərin törətdiyi fəsadlar, o dediyim çətinliyi huş olmaz. 3 gündən sonra hər şey təmizlənir, insan gəlir əvvəlki halına, normal halına. Bəla qalır o diş batan yerdə. Sonra bir qorxu yaranmadı sizdə? Nəyə qarşı? Bir fobiya yaranmadı. Yox, o qorxu birisindən professional peşəkar işlə məşğul olan bir kəs. Məşhur olduğu sahədə problemin də bilir, təhlükəsini də bilir və onun səbəblərini də bilir. Təbii ki, hər belə hadisədən sonra istəyirsən, biraz da diqqətli olasın. Məsələn, mən əlimi ora salmamışdan qabaq, gələ ora baxaydım. İnsan ilanı necə qəbul edir? İnsan ilanı, bilirsən, deyir, ilanın ağına da lənət, qarasına da lənət. Əcdadlarında belə bir aforizm var. Ağı, qarası nə deməkdir? Yəni, ilan zəhərlisi var, zəhərlisi var. Amma insan bunu tanımır, hansı zəhərlidir, hansı zəhərsidir. Bir dənə onu bilir ki, ilan sancanda adam ölə bilər. Amma hansı ilan sancanda adam ölə bilər, o bilmir.